Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. İlham Əliyev Paşinyandan əvvəlki hakimiyyətə konfliktin sülh yolu ilə həllinə razılıq verəcəyi təqdirdə Qarabağı bərpa etməklə bərabər Ermənistanı da qaldıracağını təklif etmişdi. Bunu Belarus Prezidenti Aleksandr Lukaşenko Bakıda İlham Əliyevlə birgə keçirdiyi tədbirdə deyib. Görüşün görüntüsünü Belarus bir dövlət kanalı yayıb. Mən prezident olmayanda çoxlu yaxşı şeylər danışacağım. İlham Heydəroğlu Erməni xalqına və Ermənistanın rəhbərliyinə bu konflikti sülh ilə nizamlamağı təklif etmişdi. Təkliflərdən birini o mənə dedi. Qulağa, sənin ermənilərlə yaxşı münasibətlərin var. Onlara çatdır ki, mən təkcə Qarabağı yox, Ermənistanı da qaldırmağa, inkişaf etdirməyə hazıram. Mən pulun məbləğini demirəm. İlham Əliyev dedi ki, mən dərhal ödəməyə hazıram. Onlara de ki, bu məsələnin sülhlə həll olunmasına razı olsunlar. Mən bunu ilk dəfə ictimai şəkildə deyirəm, deyə Lukaşenko bildirib. Bundan sonra Azərbaycan prezidentinə dönən Belarus lideri bunu deməyindən onun narazı qalıb qalmadığını soruşub. İlham Əliyev isə ona Aleksandr Qirqoroviç, nə istəyirsən danış, sən artıq hər şeyi danışdın, deyə gülərək reaksiya verib. Lukaşenko daha sonra çıxışını davam etdirərək Paşinyandan öncəki Ermənistan rəhbərliyinin bundan imtina etdiyini bildirib. Azərbaycan Prezidenti Şuşa şəhərinin İskəndər raketləri ilə atəşə tutulması ilə bağlı Kremldən rəsmi izahat gözləyir. Rusiya onları Ermənistana göndərmədiyini bəyan etsə də Azərbaycanda hesab edirlər ki, Şuşada tapılan raket mühərrikinin nömrəsi onun Rusiyalı hərbiçilər tərəfindən işə salandığını göstərir. Turanın məlumatına görə Kommersant qəzetinin 8-9 2018-ci il tarixli nömrəsində dərc olunmuş məqalə ilə tanış olsaq, cavabın üzdə olduğunu görmək olar. Qəzetin hərbi mənbəyi bildirib ki, 2016-cı ildə Ermənistan 9 M-723 raketləri ilə İskəndər M operativ taktiki raket komplekslərini divizyonunu alıb. De Yuri bu raket texnologiyalarının yayılması haqqında müqaviləni pozur, çünki bu raketlərin hədəfi məhv etmə məsafəsi 300 kilometrdən çoxdur, mənbə etiraf edib. Moskvada belə bir addım atmağa məcbur olublar. Daha çox hücum silahı arsenalına malik Azərbaycanla hərbi paritet üçün Ermənistana təcili operativ taktiki raket kompleksləri lazım idi. Ermənistan üçün İskəndər E ixrac modifikasiyasının yaradılmasına vaxt tələb olunurdu ki, Bakı Dağlıq Qarabağa hücum etməyə qərar aldığı təqdirdə buna vaxt yox idi, məqalədə bildirilir. Bu yazı İskəndər Emin Ermənistanda necə olması və Azərbaycana qarşı necə tətbiq olunması məsələsinə aydınlıq gətirir. Lakin insident bitməyib, tərəflər arasında yaranmış yeni vəziyyət ətrafında sıx müzakirələr gedir, ötən gün Putinin mətbuat katibi bildirib. Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keyfiyyətsiz insan sağlamlığı üçün ciddi təhlükə yarada biləcək şampun və digər kosmetik vasitələrin satışının qarşısının alınması istiqamətində əməliyyat həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə baş idarəyə vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında həyata keçirilən əməliyyat zamanı Bakı şəhər sakini Fuad Abdullayev saxlanılıb. Ona məxsus paytaxtın Nizami rayonunda yerləşən ambara baxış zamanı güstar üsulla qablaşdırılmış mənşəyi məlum olmayan hazır şampunlar, digər kosmetik məhsullar, küllü miqdarda etiketlər, holoqramlar, qapaqlar və s. ləvazimatlar aşkar olunaraq götürülüb. Qeyd edilən faktla bağlı Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin 200.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Əməliyyat və istintaq tədbirləri davam etdirilir. Amerika Birləşmiş Ştatları, Britaniya, Almaniya, Fransa və İtaliya Rusiyanı Ukrayna ilə bağlı deskalasiyaya çağırır. Axarazın məlumatına görə bunu 5 ölkənin xarici işlər nazirlərinin Brüsseldəki görüşündən sonra ABŞ Dövlət Departamenti yayıb. Məlumata görə diplomatlar Ukraynanın Rusiya provokasiyaları qarşısında səbir göstərməsini təqdir ediblər. Onlar həmçinin Ukraynanın ərazi bütövlüyü və suverenliyinə dəstək verdiklərini də bildiriblər. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Rusiyaya qarşı sanksiyaların tətbiq edilməsi ilə bağlı fərmanı imzalayıb. Bu barədə Ağ Ev məlumat yayıb. Fərmana əsasən ABŞ Rusiyanın Vaşinqtondakı diplomatik nümayəndəliyinin 10 işçinin ölkədən çıxarılmasına qərar verib. Bundan əlavə fərman ABŞ şirkətlərinə Rusiyanın Mərkəzi Bank, Milli Rifah Fondu və ya Maliyyə Nazirliyi tərəfindən verilən borc öhdəlikli qiymətli kağızlarını birbaşa almağı qadağan edir. Eyni zamanda ABŞ SolarWinds-ə edilən kiber hücumdan Rusiya
Amerika Xarici Kəşfiyyat Xidmətini məhsul hesab etdiyini bildirib. Həmçinin ABŞ Maliyyə Nazirliyi Rusiyanın ABŞ seçkilərinə müdaxiləsi ilə əlaqəli olduğu iddia edilən 16 quruma və 16 şəxsə qarşı sanksiya tətbiq edib. Bakıda və Abşeron yarımadasında aprelin 16-sında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 9-12, gündüz 18-22, Bakıda gecə 10-12, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Sabah Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 20-25, dağlarda gecə 3-8, gündüz 10-15, bəzi yerlərdə 18 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meto həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.